kino sanatı öz inkişafını hayatını bu sanata setmiş sanatkarlara borcudur. Çektikleri şedevirlerden milyonların sevgisini kazanan bu sanatkarlar zamanında kinematografın bütün imkanlarından istifade ederek insanların düşüncelerine tesir edebilirler. Aziz dostlar, bu deveki Kırmızı Hal'da biz dünya kinosunun yaranmasına ve inkişafına öz tefelerini vermiş. Kino tarihinde misilsiz izler bırakan rejissörlerden söhbet açacak. Kino dahilerinden ve duhalarından söhbet açarken sessiz filmlerin üstadı Charlie Chaplin'in adını çekmemeye olmaz. ...1899. Yılda İngiltere'de dünyaya göz açan Charlie Spencer Chaplin, dünya kino tarihine aktör, senarist, prodüser, rejisör ve o cümleden bestekar kimi ebede ek olmadı. Rejissör kimi çektiği filmlerde sosyal ve siyasi problemleri yumoristik formada mükemmel takdim Büyük Şehrin Işıkları, Balaca, Büyük Rehber kimi filmleri dünya kino incilerindendir. Bakmayarak ki uzun illerde artık sessiz filmler öz yerini sesli filmlerle bezedi. Charlie Chaplin'in manyera ve teknikası dünya kinosunun inkişafına büyük tesir gösterip. Maestro Charlie Chaplin, iki defa Amerika Kino Akademiyası'nın tesis ettiği Oscar mükafatı ile teltif oldu. Charlie Chaplin, 1977. yılda İngiltere'deki yaşadığı evinde dünyasını değişip. ...1899. yılda İngiltere'de dünyaya göz açan, filmlerini thriller janrında çeken dahi rejissör Alfred Hitchcock. Dehşet filmlerin ustası olan Hitch, dünya kinosuna birbirinden maraqlı ekran eserleri təqdim edib. Rebecca, Həyətə Baxan Pəncərə, Psiho, Quşlar, Baş Gicəllənmə. Yaradıcılığı boyu çektiği 65 filmi onu dövrünün canlı efsanesine çevirmişti. Dəfələrlə Oscar mükafatına namizəd göstərilən rejissor nədənsə heç cürə heykəlciyi əldə edə bilmir. O bunu belə izah edirdi. Hər dəfə mükafatlandırılma zamanında akademiya üzvləri mənə Oscar'ı təqdim etməməklə xüsusi həzz hissləri keçirirlər. Hitchin həyatında və yaradıcılığında ona hər zaman dəstək olan yalnız bir nəfər olub. O da onun həyat yoldaşı Alma. Alma onun senarilərində də bəzi əlavələr edərdi və Hitchcock qırmızı xallara çıxarkən Alma arxa planda qalardı. O bunu artıq öyrəşmişdi. Psixo əsərini ekranlaşdırmağa qərara gələndə Alma onunla razılaşmır. Bu film onun yaradıcılığına xələl gətirəcəyini düşünürdü. Paramount kimi nüfuzlu kino şirkət belə həmin filmi maliyyələşdirməkdən imtina edir. Buna baxmayaraq Hitch yaşadığı malikanesini filmin çekilişleri için kirov koymalı olur ve çekilişlere başlayır. Nihayet film ekranlara çıkar. İlk seans vakti tamaşaçılar nümayişi büyük vahime içinde izleyirler.
psiko büyük uğra imza atır ve rejisyorun nüfusunu daha da artırır. Yalnız 1967. yılda Alfred Hitchcock dünya kinosuna verdiği tövbelere göre Irving Thalberg adına fəxri Oscar mükafatına layık görülür. Uzun illerden sonra Hollywood rejisyorun hayatı ve yaratıcılığı hakkında tam metrajlı bədii film ekranlaştırmağa karar gelir. Hitchcock adlanan ekran eserində baş rollarda görkəmli aktyorlar Anthony Hopkins və Helen Mirren çəkiliblər. Söhbət açarken Billy Wilder'ın adını çekmek yerine düşer. Dünyanın en maraqlı ve baxımlı komediyalarından biri olan Cazda Yalnız Qızlardır filmini yəqin ki hatırlayırsınız. Bu film Billy Wilder'ın en uğurlu ekran eseridir. Baş rolda füsunkar Marilyn Monroe'nun çekildiği bu filmi günümüzün bugününe kimi kinoseverler maraqla izlemektedir. Avstriyada dünyaya göz açan rejissorun Hollywood'daki hayatı 30-cu illere təsadüf edir. Yaradıcılığı boyu 60 film çeken rejissor 6 dəfə o İtirilmiş Bazar Günü, Sunset Bulvarı kimi filmleri dünya kino hazinelerindendir. XX əsrin ikinci yarısında Avropa kinosunda başlayan yeni dalganın meşhur simalarından biri rejissor Jean-Luc Godard. 1930-cu ildə Fransada dünyaya göz açan rejissor 1960-cı ildə çektiği Son Nefeste filmiyle Avropa kinosunda yeniliğe imza atabilir. El kamerasından ve təbii ışıqlandırmadan istifadə edən rejissor dövrünün bütün stereotiplerini pozmağa nail olabilir. 2011-ci ildə Jean-Luc Godard dünya kinosuna verdiği tövbələrə görə Oscar mükafatı ilə təltif olunur. Kinonu insanlara sevdirmeyen yolunu senaryo ve çekiliş teknikasında gören növbəti rejissor David York Griffith. 1875-ci ildə Amerikanın Kentucky ştatında dünyaya göz açan rejissor, dünya kino tarixində senarist, prodüser ve aktyor kimi şöhrət kazanabilmişdi. Yaradıcılığı boyu 450'ye yakın kısa metrajlı filmler çeken rejissorun dünya kino tarixində yadda qalan və onun yaradıcılığının zirvəsi olan Xalqların Oyanışı filmi olur. İlgiçilik münasibətlərindən söhbət açan ekran əsərinə dövründə Amerikanın 8 ştatında qadağalar qoyulur. 1936-cı ildə David kinoya verdiyi tövbələrə görə Oscar mükafatına layık görülür. 1948-ci ildə isə dünyasını dəyişir. Griffith'in kinoya getirdiği yenilikleri sonradan rejissor Orson Welles devam ettirmeli olur. Kölgelerden ve eks təsir teknikasından mükemmel istifadə eden Welles, dünya kino tarixine biri-birinden maraqlı ekran eserleri təqdim edib. 1915-ci ilde dünyaya göz açan rejissorun çektiği Vətəndaş Ken filmi dünya kino tarixinde dövrünün maraqlı ekran eserlerinden hesab olunurdu. Elə ilk Oscar'ını məhz bu filmin senaristine göre almıştı. 1971-ci ildə isə o, fəxri Oscar mükafatına layık görülüb.
Əziz dostlar, artıq payız fəslinə qədəm qoymuşuq və əsl filmləri izləməyə zamanıdır. Bunun üçün siz şəhərimizin unikal memarlıq incisi olan Flame Tower'da yerləşən Park Cinema Kino Mərkəzinə gəlməyiniz kifayətdir. Gəlin görək, Park Cinema'da bu mövsümdə hansı xarici filmlər sizlərə təqdim olunur. Qardaş Türkiyə kinematografçılarının komediya janrında lentə aldığı Kim Bu Ailə filmi, DC Studiosunun istehsalı olan Qara Adım. Əfsanəvi James Cameron'ın Avatar filmi yeni formatda sizlərə təqdim olunacaq. Hörümçək Adam Evə Qayıdış Yoxdur filmini izləyə bilərsiniz. Bütün bu filmləri təbii ki, siz Park Cinema'da yerləşən IMAX zallarında yüksək keyfiyyətlə izləməyə şansı əldə edirsiniz. Dünya kino tarixində Yaponiyanın adını çəkərkən ön plana dərhal Akira Kurosawa gəlir. 1910-cu ildə Tokyo'da dünyaya göz açan rejissor, 7 Samuray, Mühafizəçi və s. filmləri dünya kino tarixinə əbədi həkk olunub. O, öz yaradıcılığını prinsipial olaraq öz ölkəsində davam etdirib. Buna baxmayaraq, 1990-cı ildə Hollywood kino tarixinə verdiyi töhfələrə görə rejissoru fəxri Oscar mükafatına layiq görüb. Kino sənət əsəridir, mədəniyyətdir. İnsanların zövqünün formalaşmasında kinematografın böyük rolu var. Etiraf edək ki, kino şədəvirlərin siyasına nəzər salanda İtaliya kinosunu birincilər sırasında olduğunu görürük. Təbii ki, rejissiyorlardan söhbət açarkən Maestro Federico Fellini'nin adını çəkməmək günah olar. Ladies and gentlemen, Federico Fellini. Rejissor Federico Fellini dünya kino tarixinə biri-birindən maraqlı ekran əsərləri təqdim edib. Bakı tamaşaçısına həmin filmlər hələ ötən əsrin ortalarından yaxşı tanışdır. Amarkort, 8 yarım, Kabiryanın gecələri, Şirin Həyat kimi filmlərin seanslarına vaxtı ilə Bakıda bilet tapmaq üçün ucu-bucağı görünməyən növbələr olardı. Bu filmlərdə olan seyir və cazibə İnsanları hər zaman valeh edib, osunlayıb, baxmayaraq ki, müasir dövrümüzdə kinematograf inkişaf edir, Fellini filmləri günümüzün bugününə kimi kinosevərlər tərəfindən maraqla izlənilməkdədir. Bu filmlərdə hər şey bir-birini harmonik şəkildə tamamlayır.
musiki, aktör oyunu, operatör, montaj işi ve bu filmlerde olan esas meyyar o da gel ve düşünce tersidir. 1954 yılda Fellini'nin neorealizm üslubunda lente aldığı Yol drama ekranlara çıkıyor. Onu da dedim ki Fellini istedadlı rejissör olmasına bakmayarak o güzel senaryo mühendisiydi. Bu filmi Tullio Pinelli ve Ennio Flaiani ile birlikte yazmıştı. Başrollarda ise öz hayat yoldaşı olan istedadlı aktrisa Giulietta Mazzini'ni ve Meksikalı menşeli Amerikalı karizmatik aktör Anthony Quinn'i çeker. Sovyet prokatına ise film 1967 yılda Onlar Yollarda Dolanırdılar adıyla çıkıyor. Film hem de güzel müziksiyle insanların kalbine yol tapabilir. Tekrar olmaz kino bestekarı Nina Rota'nın güzel müzikleriyle. ...1957 yılda Cabiria'nın Geceleri film ekranlara çıkıyor. İtalya bu filmi gözlemirdi. Film ekranlara çıkar çıkmaz bazı epizodlar, 7 dakikalık fragmentler filmden çıkarılır. Yalnız 1998 yılda Cabiria'nın Geceleri filmi tam berpa olunmuş vaziyette ekranlara kaydır. 1958 yılda Cabiria'nın Geceleri filmi en yakışı harici film nominasyasında Oscar mükafatına layık görülür. Ondan bir yıl evvel ise Cannes Festivali'nde aktrisa Giulietta Mazzini en yakışı kadın aktrisa kimi Kızıl Palma Budağı'na layık görülmüştü. İtalyalı kino tenkitçi Morando Morandini 1957 yılda Gece Jurnalı'nda film hakkında güzel bir rey yazmıştı. O bu filmin epizodlarını dramatik bakımından simfoniye benzetmişti ve dünya kino tarihinde dram janrında çekilmiş yegane şedevr adlandırıp. Aziz dostlar, bahsettiğimiz rejissörlerin tabii ki vakt itibariyle hamısı hakkında söhbet açmak gayrimümkündür. Vaxt aşırıb klasik həm də müasir istedadlı rejissorlar haqqında verilişlərimiz olacaq və onların lentə aldıqları ekran əsərlərinin yaranması haqqında sizə məlumatlar verəcəyik. Odur ki, bizi izləməyi unutmayın. Bu sənət yaşadıqca, bugün qeyd etdiyimiz sənətkarların adları hər zaman fəxrlə anılacaq və dünya kino inciləri kimi gələcək nəsillərə nümunə olacaq. Moving pictures take us over the